Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən Azərbaycanlıyam, milli bilik yarışması efirdədir. Bugün də həmişə olduğu kimi ənənələrimizə sadiqik. Devizimiz Azərbaycanı tanıyaq və tanıdaq. Məqsədimiz vətənimiz haqqında daha çox biliklərə yelənməkdir. Qaydalarımız dəyişməzdir, dəyişən yalnız iştirakçılarımızdır. Bir qədər sonra onlarla tanış olacaq. İndi isə bizi ekran arxasından izləyən əziz gənclər, müraciətimiz sizədir. Əgər siz də bizimlə yarışmaq istəyirsinizsə, hal-hazırda ekranda gördüyünüz elektron ünvana daxil olun. Qeydiyyatdan keçin, seçim turuna qatılın və bizimlə birlikdə qələbə sevincini yaşayın. İndi isə bugünkü yarışma iştirakçılarımızla tanış olaq. Beləliklə, tanışlıq. Kamil Bayramov, Mübariz Muradov, Qulu Ramazanov, Əli Mirzə Heybətov, Orxan Bağırov, Murad Cəfərli, Ülvi Hüseynzadə, Fidan Yaqubova, Fəqani Qasımov və Sara Məmiyeva. Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirik. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz də bitdi. Əziz iştirakçılar, hamınızı xoş gördük. Hamınıza uğurlar arzulayırıq və icazənizlə yarışmamızın şərtləri haqqında sizə məlumat verin. Bildiyiniz kimi, yarışmamız 3 turdan ibarətdir, seçim, oyun və final turlarından. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirəcəm, vaxt getdi deyəcəm. Ondan sonra zil səs səslənəcək studiyada. Bu səsdən sonra siz düymələri basırsınız, kimin işığı birinci ansa o cavab verəcək, düzgün cavab verilsə iştirakçı oyun turumuza keçir. Oyun turumuzda isə 5 dəyişməz mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz 3-ünü seçə bilərsiniz. Hər mövzuda 3 sual var. Ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zaldan kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. 9 suala müvəffəqiyyətlə cavab verirsəz, finala keçirsiniz. Final turumuzun şərtləri isə seçim turumuzun şərtləri ilə demək olar ki, eynidir. Qaydalar aydındırsa, diqqətli olun, başlayaq. Seçim sualı.
Respublikamızın paytaxtı Bakı şəhərinə ən yaxın olan dağlıq rayon hansıdır? Vaxt getdi. Fidan Yaqubova, Fidan xanım. Mənim fikrimcə bu sualın cavabı Şamaxıdır. Təəssüf ki, səhvdir fikrimiz. Vaxt getdi. Kamil Bayramov, Kamil buyurun. Xızı. Bəli, bu xızıdır. Düzdür. Dəyərli əziz tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Kamil Bayramovdur. Kamil buyurun. Kamil, salamlayırıq sizi, uğurlar arzulayırıq və buyurun özünüzü təqdim edə bilərsiniz. Mən Bayramov Kamil, 2002-ci ildə Qazax rayonunda anadan olmuşam. 2008-ci ildə həmin rayonun bir salı məktəbinə təhsilimə başlamışam və bu il Azərbaycan Dövlət İqtisad Universitetinin maliyyə ixtisasına qəbul olmuşam. Maraqlarınız varsa? Maraqlarım əsasən film izləmək, bədii xarici ədəbiyyat oxumaq əsasən. Hansı filmləri sevirsiniz? Əsasən detektiv janrda olan filmlər. Detektiv janrda olan filmlər. Aydındır. Kamil, uğurlar sizə. Sağ olun. Və keçək mövzu seçiminə. Mövzularımız? Olsun Azərbaycan dili və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Kamil dil və ədəbiyyatı seçdi. Biz Kamillə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual. Döyüşçü meydanda irəliyə atıldı cümləsində feil hansı qrammatik məna növündə işlənmişdi? Keçsin vaxt. Keçsin. Vaxt getdi. Cavab qayıdış növ. Qayıdış növ. Düzdür. Növbəti sual. İnsanların dilin daxili imkanlarından, fonetik sistemindən, lüğət tərkibindən, qrammatik quruluşundan müəyyən olunmuş normalarla istifadə etməsi necə adlanır? Vaxt getdi. Vaxt getdi. Təhlil eləyin. Yəni, bütün bu deməli... Bunları təhlil eləyəndə, əsasən bunları rəayət olanda nitq mədəniyyətinə rəayət etmiş oluruq. Aha. Və fikrimizə görə nitq mədəniyyətdir. Tamamilə doğrudur. Nitq mədəniyyəti. Ədəbiyyatla aranız necədir, Kamil? O qədər də yaxşı deyil. O qədər də yaxşı deyil. Amma üçüncü sual ədəbiyyat sualıdır. Cabir Novruz, Nəriman Həsənzadə, Balaş Azəroğlu. Adı çəkilən yazıçılardan biri yalnız lirik növdə yazıb yaratmışdı. Və o kimdir? Vaxt getdi. Variantlar var. Üç variant verildi. Cabir Novruz, Nəriman Həsənzadə və Balaş Azəroğlu adı çəkilən yazıcılardan biri yalnız lirik növdə yazıb yaratmışdı. Düzü ikisinin arasında qalmışam. Buyurun. Ya Nəriman Həsənzadə, ya da Balaş Azəroğlu ola bilər. Balaş Azəroğlu mənə daha yaxın gəlir. Olsun. Cavabınız? Balaş Azəroğlu. Balaş Azəroğlu Cənubi Azərbaycanlı idi. Yəni o dövrdə... Ha. Mühacirət etmişdi. Bilirsiniz, mühacirət edənlərdən də bunda da lirika, niskil çox olur. Və bu elə Balaş Azəroğlu idi, düzdür. Balaş Azəroğlunun həyat yoldaşı da şairə idi. Mədinə Gülgün, biləsiniz. Belə, dil və ədəbiyyat bitdi mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya.
Tarix və etnografiya. Belə ilk dəyəciz tamaşaçılar, biz yarışmamızı tarix və etnografiya mövzusunda davam etdiririk. Sual. Azərbaycanda erkən dövlət qurumları neçənci minillikdə yaranmağa başladı? Cavab verirəm, eramızdan əvvəl 3-cü minillikdə. Düzdür. Növbəti sual. 1804-cü ildə cara daxil olub, oranı yandıran general Qulyakovun başçılıq etdiyi Rus ordusu Zaqatala yaxınlığında məğlub edildi. Rus ordusu bu zaman hansı Azərbaycan kəndində geri çəkilərək gizləndi? Vaxt getsin. Vaxt getdi. Cavab Muxax kəndi. Muxax kəndi. Bəli, bəli. Bəli, bu Muxax kəndi idi, düzdür. Və üçüncü sual tarix və etnografiyadan. 1406-cı ilin payızında olan Şənbi Qazan döyüşü hansı qüvvələr arasında baş vermişdi? Vaxt getdi. Düzü bu tarixdə olan Qaraqoyunlu dövləti var idi. Dövləti yox idi, amma Qaraqoyunlu kimi tayfalar mövcud olmuşdu. Onların da düşməni əsasən Temurilər olmuşdur. Düzdür. Yəqin ki, bu Qaraqoyunlu və Temurilə qüvvələr arasında baş vermişdir. Biraz bu barədə ətraflı danışa bilərsiniz. Bu döyüş elə bir Qaraqoyunlu dövləti 1410-cu ildə yaranıb. Bu 1406-cı ildə Qara Yusifin dövləti yaratmaq uğrunda etdiyi mübarizədir. Və bu vaxt ərzində bir çox qüvvələrlə, öz düşmənlərlə mübarizə aparmışdır. Bunlardan biri də Temurilər olmuşdur. 1406-cı ildə olan Şənbə Qazan döyüşündə də səhv eləməmişsə, birinci Şənbə Qazan olmalıdır. Bu döyüşdə Temurilər və Qaraqoyunlar üz-üzə gəlmişdir. Bəli, mən də əlavə olaraq sizin cavabınıza deyim ki, bu Qara Yusif və Temuri Əbu Bəkir arasında olmuşdu bu döyüş. Düzdür cavabınız. Bu üçüncü sual idi tarix və etnografiyadan və mövzunu yenə biz dəyişməliyik. Olsun, ümumi mövzu olsun, əziz tamaşaçılar, biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Niyə ümumi, niyə siz ikinci qrupsuz, yoxsa? Əslində, ikinci qrupam. Sadəcə olaraq, bu cür yarışmalarda coğrafiyadan verilən suallara əfsuslar olsun ki, düzgün cavab verə bilmirəm. Niyə? Səbəb? Səbəb, əsasən, abituriyent mövzusu, abituriyent ixtisası üzrə hazırlaşmışam. Bu isə daha çox Azərbaycan xəritə biliyi, Azərbaycan ətrafında olduğuna görə. Onda sizə bir sual vermək istəyirəm. Siz bizim onlayn versiyamızla tanışırsınız. Ha, tanışam. Özüm çoxdan da istifadə edirəm. Maraqlı bir proqram olmuşdur. Təbrik edirəm. Orada əsasən, seçim sualı, buradakı seçim suallarına çox asandı olur, buradakı seçim suallarından. Elə mi? Çətindir bizim seçim suallarımız deyirsiniz. Nisbətən. Çünki orada vaxtla oynayırsınız. Amma burada biraz sizə artıq vaxt verilir, gözləyə bilirik. Bu çox xoş oldu ki, siz bizim proqramımızdan istifadə edirsiniz, əziz tamaşaçılar. Siz də App Store-dan və Play Market-dən bizim yarışmamızın onlayn versiyasını yükləyib, oynaya bilərsiniz, virtual olaraq qatıla bilərsiniz yarışmamıza. Və ümumidən birinci sualımız idman tarixi ilə aranız necədir, yaxşıdır? İdmanla düz o qədər də əlaqəm yoxdur. Amma mən hesab edirəm ki, bu suala cavab verəcəksiniz. Niyə? 12 may, 22 may 2017-ci il tarixlərində Azərbaycanda hansı beynəlxalq turnir keçirilmişdi? İslam oyunları. Qəbul eləyə bilərəm sizin cavabınızı. Bunun tam adı 4-cü İslam həmrəyliyi oyunları idi. Düzdür. Davam eləyirik və növbəti sual. Hər oxuyan 3 nöqtə olmaz. Bu şəxs olmaz. Nöqtələrin yerinə hansı görkəmli Azərbaycan şairinin adı olmalıdır? Hər oxuyan Molla Pənah Vaqif olmaz. Siz haralısınız? Qazaqlı.
bəxtinizdən elə sizin elin bu fəxri olan bu şairimizin də böyük bir şairimizin adı ilə bağlı olan bir sual düşdü. Hər oxuyan molla pənah olmaz, düzdür. Bunun açıqlamasını verə bilərsiniz bizə? Sizcə niyə belə deyirlər? Molla Pənah Vaqif, çünki mən elə fikrimcə, elə həqiqətən deyirəm, Molla Pənah Vaqif təhsilini tam təhsil almamışdır. Sadəcə özü öz üzərində çalışıb bu Molla Pənah adına layiq insan olmuşdur. Ona görə də yəni deyirlər ki, hər oxuyan Molla Pənah Vaqif olmaz. Yəni aydındır. Bəlkə də elədir. Kamil. Bu İndi sizə 9-cu sual verəcəm. 9-cu sualdır və sizin iki kömək şansınız da var hətta. Bu 9-cu sual, Müminin 3-cü sualı, iki sözdən ibarətdir. Sual belədir. Çəpkən nədir? Vaxt getdi. Çəpkən... Vaxt bitdi. Bir mahnıda da bunun adı çəkilir. İndi versiyalarınız var, yoxdursa, mən bu 9-cu sualda sizin iki kömək şansınız var. Amma versiyalarınız varsa söyləyə bilərsiniz. Çəpkən əsasən dialekt sözünə bənzəyir burada. Olsun köməkdən istifadə edin, versiyam yoxdur. Haqqınızdır. Kim? Buyurun. Aytac Əhmədova, məncə bu Azərbaycan milli geyim növlərindən biridir. Aytac deyir ki, bu milli geyim növlərindən biridir. Qadınlara məxsus olan geyim növümüzdür. Qadınlara məxsus olan geyim növüdür, deyir Aytac xanım. Razılaşıram. Razılaşırsınız. Bir xalq mahnımız var. Hətta bu mahnını Qaya Vokal İnstrumental Ansamblı da çox gözəl ifa etmişdi zamanında, indi də ifa edirlər onların davamçıları. Ay Tirməköy nəy, ay Sarı Çəpkən. Bu, milli qadın geyimidir, düzdür. Belə, Kamil, sizi təbrik edirəm, siz finaldasınız. Aytac xanıma təşəkkürünü bildirin. Final turumuzda sizə uğurlar arzulayırıq. Sizin bir istifadə olunmamış kömək şansınız var, amma finalda o sizə lazım olmayacaq. Aynen. Uğurlar sizə. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. 1288-1290-cı illərdə Qızıl Ordu qoşunlarının Azərbaycana hücumu zamanı Elxani hökmdarı Arğun xanım hərbi düşərgəsi məhz bu rayonun ərazisində yerləşirdi. Rayonun toponiminin üç sözdən yaranması ehtimalı da mövcuddur ki, bu sözlərdən biri də sudur. Su. Söhbət hansı rayondan gedir? Vaxt getdim. Murad Cəfərli. Buyurun, Murad. Mənim fikrimcə bu Biləsuvar rayonudur. Doğrudur fikriniz. Bu Biləsuvardır, bəli. Növbəti iştirakçımız Murad Cəfərlidir. Murad, buyurun. Murad, xoş gördük, salamlayırıq sizi. Xoş gördük. Necəsiniz? Yaxşıyım, çox sənəsiniz, necəsiniz? Sağ olun, təşəkkür edirəm. Sizə uğurlar arzulayırıq. Çox sənə. Və buyurun, özünüzü təqdim edə bilərsiniz. Mən Murad Cəfərli, 21 iyun 2006-cı ildə Bakı şəhərində doğmuşam. 2012-ci ildə 80 sayılı liseyin birinci sinif şagirdi olmuşam və hal-hazırda 8-ci sinifdə oxuyuram, Dəyanət liseyində oxuyuram. Mənim maraqlarım əsasən kitab oxumaqdır, bu mənim bir hobbimdir və müxtəlif olimpiyadalarda iştirak etməkdir. Və riyaziyyata qarşı bir simpatiyam var. Riyaziyyata qarşı simpatiyamız var, riyaziyyatı sevirsiniz. Hansı olimpiyadalarda siz dediniz ki, iştirak edirsiniz? Əsasən riyaziyyat, bəli. Riyaziyyat üzrə. Yaxşı bilirsiniz riyaziyyatı onda. Gələcəkdə riyaziyyatçı olmaq istəyirsiniz? Təəssüf ki, yox. Təəssüf ki, yox. Bəs kim olmaq istəyirsiniz? Mən həkim olmaq istəyirəm. Necə? Həkim olmaq istəyirəm. Həkim olmaq istəyirsiniz. Çox gözəl, yaxşı həkimlər bizə lazımdır. Çox sən.
Siz 8-ci sinifdə oxuyursunuz. Yəni bizim ən gənc iştirakçımızsınız. Gəlin, onda sizinlə biraz ətraflı söhbət edəyik. Dediniz ki, kitab oxumağı sevirsiniz. Bəli. Hansı kitabları oxuyursunuz, oxumusunuz və ya da sevdiyiniz qəhrəmanlar, yazıçılar? Əsasən, bədi kitablar oxuyuram. Uşaq ədəbiyyatı və dünya ədəbiyyatı haqqında. Yazıçılar haqqında məlumat toplamağı çox sevirəm. Və kitablardan öyrəndiyim məlumatlar mənə gələcək həyatım üçün planlarıma kömək olur. Və məsələn, ən sevdiyim kitablardan biri Kapitan Grantın uşaqlarıdır və Charles Dickens-ı da çox sevirəm. Dickens-ı da sevirsiniz, əla. Siz daha çox xarici ədəbiyyatla maraqlanırsınız. Bəli. Dediniz, həkim olmaq istəyirsiniz. Bəli. Nə həkim olmaq istəyirsiniz? İnşallah neyrocərrah olmazsa. Neyrocərrah. Sizə uğurlar arzulayırıq. Sağ olun. Və mən əminəm ki, siz öz arzunuza çatacaqsınız. Sağ olun. Murad, gəlin keçək mövzu seçiminə, yəni oyuncumuzun şərtləri yadınızdadırsa, hər şey aydındırsa, keçək mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Murad dil və ədəbiyyatı seçdi, biz Muradla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Oxumaqdan qəhrəmanlıq, islanmaq, tikanlı sözlərdən hansında ahəng qanunu pozulmamışdı? Vaxt geçsin. Xeyr. Buyurun. Oxumaqdan. Düzdür. Niyə pozulmamışdı? Çünki bütün saatlər qalındı. Düzdür. Növbəti sual. Mənsubiyyət şəkilçili sözdən əvvəl adətən ismin hansı halında olan söz işlənir? Vaxt getməsin. Yəlik halında olan. Tamamilə doğrudur. Və üçüncü sual, yeri gəlmişkən bizdə üçüncü sual adətən ədəbiyyat sualı olur və indi də ədəbiyyat sualıdır. Görkəmli yazıçı Mirzə İbrahimovun Közərən Ocaqlar piyesi hansı Azərbaycan ictimai siyasi xadimi ədib və ziyalısının həyat və mübarizəsindən bəhs edir? Vaxt getdi. İctimai siyasi ədib, ziyalı və köməkdən istifadə etmək istəyirəm. Kömək. Müraciət elə auditoriyamıza kim? Məmmədova Kəmalə, Bakı Dövlət Universiteti, Coğrafiya Fakültəsi. Mənim fikrimcə o Nəriman Nərimanovdur. Nəriman Nərimanov. Belə bir versiya söylənildi. Qəbul edirsiniz bu cavabı? Bəli. Qəbul edirsiniz. Biz də qəbul edirik. Bu Nəriman Nərimanovdur, düzdür. Bu mövzu bitdi, növbəti mövzuya keçək. Tarix və etnografiya. Tarix və etnografiya. Əziz tamaşaçılar, biz yarışmamızı tarix və etnografiya mövzusunda davam etdiririk. Bu suala məncə cavab verəcəksiniz. Assuriya hökumdarı Aşurbanipal neçənci ildə Mannanın paytaxtı İzirtunu tutmuş, əhalini əsir almış və malqaranı, at ilxısını qənimət kimi götürmüşdü. Neçənci ildə? Vaxt getdi. 40-dan aranız necədir? Yaxşıdır. Yaxşıdır. Sadəcə... Bu da qədim dövrə aid olan. Bu qədim dövrdür, bilməlisiniz. Bunu keçmişsiniz məncə. Mən yenə köməkdən istifadə etmək lazım. Yenə köməkdən istifadə etmək istəyirsiniz. Edək kim? Siz. İsa, buyurun. İsa Tarlov, Bakı Dövlət Universiteti Jurnalistika 1-ci kurs. Fikrimcə eradan əvvəl 650-ci il. İsanın fikrincə eramızdan əvvəl 650-ci il. Bəli. Razılaşırsınız. Bəli, bəli. Bizim eramızdan əvvəl 650-ci ildə, düzdür. Təəssüf ki, Murad, köməkləriniz bitdi. Bəli. Və növbəti sual. 1048-ci ildə Səlcuq Azərbaycan Türk qoşunları hansı qüvvəyə qarşı ağır zərbələr endirərək məğlub edə bildilər? Vaxt getsin. Vaxt getdi.
çox böyük bir qüvvə idilər. Bu çox böyük bir, məşhur bir imperiya olub, belə deyək. Və ilə fikir verin, 1048-ci il 1048-ci il. Sizcə bu hansı qüvvələrinə? Teymuri qüvvələrinə. Teymuri qüvvələrinə. Olsun Teymuri qüvvələri. Murad, mən sizə şans verdim. Bu imperiyanın qüdrətli olmağından, böyük olmağından dedim. Siz yəqin bu tarixə gəlib çıxmamısınız, bəlkə də. Bu, Bizans. Düzgün cavab, Bizansa qarşı. Vuruşurdular. Bizans, təəssüf. Təəssüf. Amma Murad, sizə bir şey deyim. Siz 8-ci sinif şagirdiniz. Çox gəncsiniz və hətta sizin göstərdiyiniz bizim yarışmamızda nəticəniz əslində o qədər də pis deyil. Çünki universitet tələbələrimiz olub ki, bir sualdan çıxıblar, iki sualdan çıxıblar, üç sualdan çıxıblar. Bəli. Qarşıda sizdə 9, 10, 11 siniflər var. Bəli. Sonra bəlkə də təhsilimizi 12 illik elədilər. Və bizim oyunda əsas qalibiyyət deyil, Bəli. Əsas iştirak deyil. Sizlə bolca söhbət etdiyi, Bəli. Çox maraqlı insansınız. Bəlkə ürək sözləriniz var. Siz bizim ən gənc iştirakçılarımızdan birisiniz. Buyurun. Məncə elə bura gəlməyin də özü bir nailiyyətdir. Ona görə mən öz müdiriyyətimizə və valideynlərimə çox təşəkkür etmək istəyirəm. Çox sağ olun. Biz də sizə təşəkkür edirik ki, siz sevə-sevə bizim yarışmamızı izləyirsiniz və gəlib iştirak edirsiniz. Mən bilirəm ki, bizim yarışma hələ davam edir və edəcək də və siz gələn növbəti illərdə iştirak edib qalibiyyət uğrunda mübarizə aparacaqsınız. Bizə uğurlar hazırlayırıq. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim durumuza. Seçim sualı. Bu rayon 1930-cu ildə təşkil olunub. Rayon mərkəzi Bakı şəhərindən 400 km aralıda yerləşir. Rayonun şimal-şərq hissəsini Ceyran çöl, mərkəzi hissəsini Gəncə Qazax düzənliyi, cənubunu isə Kiçik Qafqazın şimal-şərq ətəkləri əhatə edir. Göygöl, Gədəbəy, Daşkəsən, Tovuz, Samux rayonları ilə həmsərhəd olan bu rayon hansıdır? Vaxt getdi. Aha, Sara Məmiyeva. Sara xanım, buyurun. Şəmkir. Şəmkir. Bəli, bu Şəmkir rayonudur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Sara Məmiyevadır. Sara xanım, buyurun. Sara xanım, xoş gördük. Xoş. Necəsiz? Yaxşıyıq, sağ olun, siz necəsiz? Çox sağ olun. Sizə uğurlar arzulayırıq. Təşəkkür. Və gəlin sizinlə tanış olaq, buyurun. Mən Məmiyeva Sara. 2002-ci ildə Masallı rayonu Təzəalvaz kəndində anadan olmuşam. Birinci sinifə Əbşərin rayonu Saray qəsəbəsi 1 nömrəli tam orta məktəbə daxil olmuşam. Hal-hazırda isə Nəsimi rayonu 159 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Üçüncü qrup üzrə hazırlaşıram və hüquqşünas olmaq istəyirəm, ən böyük arzum. Hobbilərim isə demək olar ki, boş vaxtım yoxdur 11-ci sinif olaraq. Lakin boş vaxt olduqda musiqi dinləmək xoşlayıram. Musiqi, hansı musiqiləri sevirsiniz? Bütün stillərdə musiqiləri qulaq asıram, lakin dərs əsasən yazarkən Emin Sabitoğlu'nun bəstələrini sevirəm. Oo, Emin Sabitoğlu'nun, yəni instrumental əsərlərini. Dərs yazarkən musiqiyə qulaq asırsınız. Bəli. Bəs sizin o sizin dərsi qavramağınıza mane olmur yazmanız? Dərs oxuyarkən yox. Yazarkən, məsələn, nə isə köçür dərkən. Oxuyarkən mane olmur. Xeyr, xeyr. Aydındır, aydındır. Emin Sabitoğlu bizim görkəmli böyük bəstəkarımızdır. Çox gözəl də onun melodiyaları, əsərləri var təbii ki. Gözəl zövqünüz var. Deməli, hüquqşünas, gələcək hüquqşünasımız Sara xanım indi mövzu seçiminə keçəcək və mövzu seçəcək. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya.
Sara tarix və etnografiyanı seçdi və biz Sara ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. 861-ci ildə Şirvanın müstəqilliyini elan edib Şirvanşah titulu daşıyan ilk hökmdar kim olmuşdu? Vaxt etməsin, Heysam ibn Xalid. Tamamilə doğrudur. Növbəti sual. 17-ci əsrin ikinci yarısında Səfəvilər dövlətində məhkəmələrdə baş qazı necə adlandırılırdı? Vaxt getdi. Vaxt bitti. Buyurun. Kömək. Kim? Buyurun, buyurun İsa. İsa Tarlov, Bakı Dövlət Universiteti Jurnalistika 1-ci kurs, fikrimcə Şeyhul İslam. İsanın fikrincə bu Şeyhul İslamdır. Bəli. Razılaşırsınız. Bu Şeyhul İslamdır, düzdür. Diqqətli olun. Növbəti sual, üçüncü sualdır tarix və etnografiyadan. Deməli, 19-cu əsrin 30-cu illərində Çarizmin müstəmləkə zülmünə qarşı Azərbaycanda ilk üsyan harada başladı? Vaxt getməsin, Carbalakən. Carbalakən, tamamilə doğrudur. Bu mövzu bitdi. Növbəti mövzunu seçməliyik, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Əziz tamaşaçılar, biz oyunumuzu dil və ədəbiyyat mövzusunda davam etdiririk. Cümlənin baş üzvü olub, haqqında danışılanın hərəkət və əlamətini bildirən cümlə üzvü necə adlanır? Xəbər. Xəbər? Bu yaxşı xəbərdir, bəli. Siz ikinci suala, birinci suala daha doğrusu düz cavab vermişsiniz və ikinci suala keçirsiniz. Xəbər, bəli. Növbəti sual. Balaca uşaq istidən tərrədi cümləsində. Hal şəkilçisi qəbul etmiş səbəb məqsəd zərifliyi ilə xəbər arasında hansı tabellik əlaqəsi mövcuddur? Vaxt getdi. Vaxt bitti, buyurun. İdarə əlaqəsi. İdarə əlaqəsi. İdarə əlaqəsi. Bəli, bu idarə əlaqəsidir, düzdür. Və dil və ədəbiyyatdan üçüncü sual. Yəqin ki, ədəbiyyatdan aranız yaxşıdır, üçüncü qrupa hazırlaşırsınız. Elə isə sizin üçün bir nəzəri sual. Şeir nümunəsində bir neçə hicası bir-biri ilə səsləşən sözlərə nə deyil? Zəngin qafiyə. Deməli, cavabınız? Zəngin qafiyə. Bəli, zəngin və ya tam qafiyə. Düzdür. Sara xanım, dil və ədəbiyyat bitdi və qarşıda sizi üçüncü qrupa hazırlaşan bir xanımı üçüncü mövzu gözləyir. Və bu mövzu? Ümumi. Təbii. Niyə mədəniyyət və incəsənəti seçən yoxdur? Məsələn. Çəkinirsiniz o mövzudan da, o suallardan. Olsun ümumi. Sara xanım ümumini seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Və sual. Ağbil türbəsi, Ərk qalası, Şapur qala. Sadalanan memarlıq nümunələrindən biri Təbrizdə inşa edilmişdi. Necə? Ərk qalası. Ərk qalası. Düzdür. Növbəti sual. Qızmar Günəş Altında filmində böyük sənətkarımız, aktyor Ağa Sadıq Gərək Bəyli məhz bu obrazı canlandırıb, sözü gedən obraz hansıdır? Vaxt getdi. Qarışdırıram, böyük dayaq filmindən.
səhv eləmsə, Al-Sadıq Gərəybəyli Böyük Dayaqda oynamayıb, səhv eləmirəmsə. Yəmin, kinolar qarşıdırır filmləri. Qızmar günəş altında. Kömək versiyasın. Köməkdən istifadə edəcəm. Kömək eləyən var. Qızmar günəş altında. Yəni, obrazın soyadı lazımdır da bizəm. Kömək eləyən var. Adətən filmlərdə bilirsiniz də, soyadına müraciət olunurdu. Bəzi obrazları soyadına təqdim olunurdu onlar, o obrazlar. Məsələn, Ulduz filmində Gülüm Sərov var, belə bir obraz. Ulduzum, yox. Ümumi mövzu belədir. Burada artıq nə məktəb proqramında, dərsliklərdən... Dünya görüş. Dünya görüşünüzə aid olan suallardır. Mədəniyyət, incəsənət, tarix, musiqi, yəni hər şey, idman. Kömək eləyən var, kömək eləyən yoxdur. Buyurun. Cavab versiyası yoxdur. Təəssüf. Çox təəssüf əslində. Qızmar günəş altında filmini ilə Azərbaycan televiziyasında tez-tez göstərirlər, nümayiş etdirirlər. Nəhəng bir su ambarı titirməyə başlamışam. Bəli, bu iş üçün Bakıdan mühəndis çağırmışam. Çox maraqlı filmdir, tanınmış filmdir. Bizim o klassik filmlər sırasına artıq daxil olmuş bir filmdir, bir əsərdir, kino əsəri. Sözü gedən obraz Azadıq Gərəybəylinin tanıyırsınız siz bu aktörü? Xeyr. Tanıyırsınız? Ha? Xeyr. Bu çox pis əslində. Siz onu tanısaydınız, yəqin ki, bəlkə də cavab verə bilərdiniz. Amma mən belə başa düşdüm ki, siz Azərbaycan filmlərinə maraq göstərmişsiniz o qədərdir. Açıq, diz-dizini deyim də. Yəni, biz burada açıq söhbət eləyirik. Sözü gedən obrazın adı, əvvəl onu sizə deyim ki, bu Sərdarov obrazı idi. Sarıxan, siz çox pozitiv oyuncu idiniz. Sizlə oynamaq çox xoş idi. Ümid edirəm ki, biz sizlə nə vaxtsa yenə də bu məkanda görüşəcəyik. Sizə uğurlar arzulayıram. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turuna. Şəkilli sualdır. Bu rayon Cənub-Şərqdə İran-İslam Respublikası ilə həmsərhəddir. Mil düzünün Cənub-Qərbində yerləşən bu inzibati ərazi ekranda yaşıl rənglə göstərilmişdir. Söhbət hansı rayondan gedir? Vaxt getdi. Aha, Xəqani Qasımov sakit olaq. Mənim fikrimcə bu Beyləqan rayondur. Düzdür. Və növbəti iştirakçımız Xəqani Qasımovdur. Xəqani, buyurun. Hazırıqsa? Bəli. Xəqani, salamlayırıq sizi. Sağ olun, təşəkkürlər. Və buyurun, özünüzü təqdim edin. Mən Xəqani Qasımov, 2002-ci ildə Bakı şəhərində doğmuşam. 2009-cu ildə Bakı şəhəri 54 saylı tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam və 2013-cü ildə oranda 4-cü sinifini bitirib Dayanət liseyinə daxil olmuşam. Hal-hazırda Dayanət liseyində oxuyuram, 11-ci sinifdə. Hazırlaşırsınız? Bəli, ikinci qrupa hazırlaşıram və məqsədim biznesmen olmaqdır. Biznesmen olmaqdır. Çox yaxşı bir məqsədiniz var, çünki biznes, xüsusən də orta biznes hər bir istənilən ölkəni inkişaf elətdirən bir sahədir. Odakı inkişaf olmalıdır hər ölkədə. Bazar iqtisadiyyatı ilə yaşayan ölkəni mən deyirəm, təbii ki. Uğurlar sizə, Xəqani və keçə mövzu seçiminə. Tarix və etnografiya. Olsun. Xəqani tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Xəqani, media dövləti neçənci ildə süquta uğramışdı? Vaxt getdi. Vaxt dayansın. Dayandıraq, dayansın vaxt. Erdən əvvəl 550-ci ildə ikinci Kir tərəfindən süquta uğradılmışdı və həmən dövlət yaranmışdı. Tamamilə doğrudur.
Növbəti sual. Bu, Hülakü hökumdarının dövründə qanunsuz vergilərin yığılması qadağan edildi. Vergi toplanmasının iltizama icarəyə verilməsi üzərinə nəzarət qoyuldu. Bu vergi islahatları hansı hökumdarın dövründə olmuşdu? Qazan xan. Vaxt getməsin. Mənim fikrimcə bu Qazan xandır. Qazan xan, təbii ki. Və üçüncü sual. Əsası Heydər Qulu xan tərəfindən qoyulmuş və Zəngəzur dağlarından Araz çayının vadisinə qədər olan torpaqları əhatə edən Azərbaycan xanlığı hansı olmuşdu? Vaxt getdi. Vaxt dayanır. Dayandıraq, dayansın. Bax, buyurun. Mənim fikrimcə bu Naxçıvan xanlığıdır. Fikriniz tamamilə doğrudur, Naxçıvan xanlığı. Tarix və etnografiya bitdi. Mövzunu dəyişməliyik. Buyurun. Dil və ədəbiyyat. Olsun, əziz tamaşaçılar, biz oyunumuzu dil və ədəbiyyat mövzusunda davam etdiririk. Sual. Lətifin yağışdan sonra keyfi pozulmuşdu. Cümləsindəki isimlər müvafiq olaraq hansı hallarda işlənmişdi? Sadəcə təhlil etmək lazımdır. Vaxt getdi. Cümlədə üç nəsim var, lətifin, yağışdan və keyfi, müvafiq olaraq yəli, çıxışlı və təsirli. Yəli, çıxışlı və təsirli. Düzdür. Və növbəti sual. Mübtədası olmayan, xəbəri yalnız üçüncü şəxsin cəmində olan cümlələr sadə cümlənin şəxsə görə hansı növündə olur? Vaxt getdi. Mübtədası olmayan cümlələr şəxsiz növ cümlələrə aid edilir. Amma xəbəri yalnız üçün şəxsin cəmindədirsə, qeyri-müəyyən şəxsiz olur. Necə? Qeyri-müəyyən şəxsli cümlələr. Deməli, cavabınız? Qeyri-müəyyən şəxsli cümlələr. Qeyri-müəyyən şəxsli cümlələr. Bən. Düzdür cavabınız? Ədəbiyyatla aranız yaxşıdır mı? Məsələn, yaxşıdır, maraqlanıram ədəbiyyatla, amma maraqlanırsınız. Sualdan sonra dəyişir deyən. Ha? Sualdan sonra dəyişir. Aydındır. Baxaq. Bu ədib 60-cılar ədəbi nəslinin görkəmli nümayəndəsidir. Onun iki sevgi, həmişə səfərdə, qayıt adlı şeirlər kitabı çap olunub. İkinci simfoniya poeması və pillələr romanında dərin lirik düşüncələrin təsviri vardı. Sözü gedən yazıçı kimdir? Vaxt getdi. Köməkdən istifadə edirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, müraciət eləyirik auditoriyamıza. Kim? İsa, buyurun İsa. İsa Taralov, Bakı Dövlət Universiteti Jurnalistika 1-ci kurs, səhv edəmirəmsə Əli Kərim. Əli Kərim. İsa səhv etməsə, bu Əli Kərimdir. Qəbul edirsiniz ya yox? Necə? Qəbul edir. Qəbul edirsiniz. Yaxşı edirsiniz, çünki bu Əli Kərimdir, düzdür. İsa'ya təşəkkürlər. İsa'nın köməyi ilə dil ədəbiyyat mövzusunu bitirdiniz və qarşıda sizin növbəti mövzu gözləyir. Üçüncü mövzudur, buyurun. Olsun ümumi mövzu. Olsun ümumi mövzu. Olsun. Əziz tamaşaçılar, biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Fəqani, Azərbaycanın müxtəlif bölgələrində gözəl çərşənbə, gül çərşənbəsi, yalançı çərşənbə adlanan Novruz çərşənbəsi hansıdır? Vaxt getdi. Geç. Və
Vaxt bitdi. Yəni yalan çərşənbə olanda görə fikirləşəm bu birinci çərşənbə ola bilər. Yəni su çərşənbəsi. Su çərşənbəsi. Yəni cavabınız? Su çərşənbəsi. Su çərşənbəsi. Düzdür. Davam edirik və növbəti sual. Azərbaycan dili hansı dil ailəsinə aiddir? Vaxt getdi. Köməkdən istifadə eləyək. Köməkdən istifadə eləmək istəyirsiniz. Deməli, Azərbaycan dili hansı dil ailəsinə aiddir? Buyursun, İsa. İsa? Bən. Buyurun, İsa. İsa Tarlov, Bakı Dövlət Universiteti Jurnalistika 1-ci kurs. Fikrimcə, Altay dil ailəsinin Oğuz dil qrupuna. Altay. İsanın fikrincə, bu Altay dil ailəsidir. Qəbul edir. Qəbul edirsiniz. Mən də qəbul edirəm. Amma bir kiçik düzəlişlə. Ural-Altay dil ailəsi. Ural-Altay dil ailəsinin, yəni Altay qolu. Altay qolu kimi, Altay dil ailəsi kimi qəbul eləyirəm. Düzdür. Və 9-cu sual. Bu sualda İsa sizə kömək eləyə bilməz. Çünki sizin kömək şansınız yoxdur. Və sual belədir. Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsi neçənci ildə açılmışdı? Vaxt getdi. Bir tarixi faktdır. Yəqin ki, bilirsiniz. Kim açıb o şöbəni? İli bilirəm. İli bilirsiniz? Bən. Hə, deyin. Amma pedagog əbib ədib yadına düşməndi. Bizə il lazımdır. Mən sadəcə, yəni, məlumat üçün. Məncə bu 1879-cu ildir. 1879-cu il? Bən. Qəbul edeyim cavabınızı? Eləyim. Etdim. Mən də əlavə eləmək istəyirəm ki, Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsi Qazaxda Bən, Qazaxda oldum. Təşkil olunmuşdu və Firudin bəy Köçərli. Köçərli tərəfindən ilə gəlincə isə bu 1879-cu il idi. Düzdür. Qaqanı təbrik edirəm sizi. Siz finaldasınız, final turumuzda sizə uğurlar arzulayıram və elə sizlə bir yerdə biz keçirik, əziz tamaşaçılar, final turumuza. Final. Hörmətli tamaşaçılar, biz final turundayıq. Bugünkü yarışmamızın final turunda iki iştirakçımız var. Və Xəqani Qasımov və Kamil Bayramov. Əziz finalçılar, təbrik edirəm sizi. Siz finaldasınız. Final turumuzda hər ikinizə uğurlar arzulayırıq. Diqqətli olun. Final turumuzun şərtləri belə olacaq. Seçim turumuzun şərtləri ilə eynidir. Mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və ondan sonra kim daha çevik olsa, onun tribunasının işığı yanacaq və o cavab verəcək. Bunu nəzərə alın, diqqətli olun, uğurlar arzulayıram. Final sualımız belədir. Bu audio sualdır. Hal-hazırda studiyamızda bir musiqi parçası səslənəcək. Gəlin dinləyək. Dinlədiyiniz musiqi dünyada məşhur olan baletlərimizin birindəndir. Bu balet hansı baletdir və bəstəkarı kimdir? Vaxt getdi. Kamil, buyurun. Yeddi gözəl baleti Üzeyir Hacıbəyov. Yeddi gözəl baletini Üzeyir Hacıbəyov yazıb mı? Bəstəliyib. Səhvdir cavabınız.
Xəqani, sizdən soruşaq. Məncə bu ildırımlı yollarla bağlıdır. Dəstəkarı? Fikrət Əmirov. Səhvdir cavabınız. Səhvdir, səhvdir. İldirimli yollarla baletindən. Qara Qarayev də onun bəstəkarı. Çox təəssüf ki, sualımıza cavab verə bilmədiniz. Xəqaninin də cavabı yarımçıq oldu. Baletin adını düz tapdı. Lakin bəstəkarını Fikrət Əmirov dedi. Lakin bu, bizim böyük dahi bəstəkarımız Qara Qarayevin əsəri idi. İldirimli yollarla baleti. Və ikinci sual. Final sualı. Bu görkəmli yazıçı 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində yaradıcılığa başlamışdı. Qələmini ən müxtəlif sahələrdə publisistika, nəsr, şeir və dramaturgiyada sınasa da, Azərbaycan nəsrində tarixi roman janrının banisi kimi tanınır. Onun 1930-40-cı illərdə Dumanlı Təbriz, Gizli Bakı, Döyüşən Şəhər kimi romanları nəşr olunmuşdu. Hadisələrin müfəssəl təsviri, süjetin çox şahəlliyi, romantik səhnələrin yaradılması ədibin yaradıcılığının səciyyəvi xüsusiyyətlərindəndir. 1872-1950-ci illərdə yaşamış, sözü gedən bu yazıçımız kimdir? Vaxt getdi. Kamil Bayramov. Buyurun, Kamil. Mehmet Kulcaydı. Səhvdir cavabınız. Belə, Kamil, sizin cavabınız səhv idi. Xəqanindən soruşaq. Xəqani, Dumanlı Təbriz, Təbrizi yazan kimdir? Mənim fikrimcə bu, Məmməd Səid Ordubadi. Sizin fikrinizcə bu, Məmməd Səid Ordubadi. Kamilin fikrincə isə Cəlil Məmməd Quluzadədir və bu fikir səhv idi. Məmməd Səid Ordubadi bizim böyük romançımız, tarixi romançımız və böyük monumental əsərlərin yaradıcısı Məmməd Səid Ordubadidir. Bəli, cavabınız düzdür. Beləliklə, əziz tamaşaçılar, əziz dostlar, bugünkü yarışmamızın qalibi Xəqani Qasımovdur. Xəqani, buyurun. Xəqani, sizi təbrik edirik. Siz bugünkü yarışmamızın qalibisiniz və hədiyələriniz haqqında məlumat vermək istərdim. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin diplomudur. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi Notebook, o da sizindir. Onu da qeyd edim ki, bugünkü yarışmamızın qalibi kimi siz ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz. O gələcək yarışmalarda da sizə uğurlar arzulayırıq. Və yəqin ki, ürək sözləriniz var. Böyük məmnuniyyətlə onları dinləyərdik. Buyurun. İlk öncə bu yarışın təşkilatçılarına, Gənclər və İdman Nazirliyinə, Nəqliyyat və Yüksək Texnologiyalar Nazirliyinə öz təşəkkürümü bildirirəm və eyni zamanda sizə. Daha sonra müəllimlərimə və valideynlərimə böyük təşəkkürlər bildirirəm. Çox sağ olun. Biz də sizi təbrik edirik və uğurlar arzulayırıq. Yarışmamızın bu gününü belə başa vurduq, əziz tamaşaçılar. Dahi Konfutsinin belə bir fikri var. O deyib, əsl bilik, bildiyin şeyi bildiyini, bilmədiyin şey isə bilmədiyini bilməkdir. Bir qədər yanılmaca bənzədir. Amma bu həqiqətdir. Əziz gənclər, bildiklərimizi yadaşımıza əbədi həkk eləyək. Bilmədiklərimizi isə araşdıraq, tədqiq edək, öyrənək. Yalnız bu halda mən də bilikliyəm deyə bilərik. Yolunuz həmişə açıq olsun. Bugünlük isə bu qədər, gələn həftə görüşmək ümidi ilə hələlik.